Salam değerli izleyiciler, kanalımıza hoş gelmişsiniz. Bugün size satışta olan daha bir mənzili təqdim edirəm. Başlamadan önce 2 saniyenizi ayrı kanalımıza abone olmağı, videonu beğenmeyi ve bu güzel mənzil hakkında fikirlerinizi bizimle bölüşmeyi unutmayın. Mənzil yerleşir 28 mayda, 28 may metrosundan 10 dəqiqəlik məsafədədir, piyada məsafədə. Yeni tikili binada, yeni yaşayış kompleksində yeni təmirli, əşyalı və yaşayış olmamış mənzildir. İndi mən otaqları da hər bir şey isə göstərəcəm. Ənənəvi olaraq başlayırıq mənzilin giriş hissəsindən. Bura bizim giriş qapısıdır. Girişdən sağ tərəfdə gördüyünüz tresuar hissə düzəlib və girişdən üzbəüz mebeli yığılıb, divarçı qardırıb mebeli içərisini göstərir. Dərinliyi yaxşıdır. Mənzildə giriş isə döşəmə, isti döşəmədir. Işıqlandırma da lüstur və spotlardan istifadə olunub. Otaqların yerləşməsi nəzərə çatdırın. Gördüyünüz kimi bura mənzilin qonaq otağıdır, mətbəxi. Burada mənzilin yataq otağı, bura camaşırxana, bura isə mənzilin sanız yeridir. Gəlin başlayaq qonaq otağından, bir-bir mən hər bir şeyi sizə göstərim. Çox geniş, gözəl qonaq otağı var, yəni təxmini ölçüsü 27-30 kvadrat olar, bəlkə də çoxdur, 30-35 də olar, bəlkə də yəni təxmini kvadrat deyirəm, 30-35 kvadrat olar. Çox genişdir, kvadrat şəklindədir, görürsünüz. Tam əşyalı hazırdır və burada alınan mebellər, texnikalar hamısı bahalıdır, yəni ucuzlu bir şey yoxdur. Nəyimiz var burada, görürsünüz, künstifanın böyük divan yerləşdirilib, burada 6 nəfərli stol qoyulub, kreslo, böyük ekran, televizor. 6 şkafdır. 2 ədəd lüsturdan istifadə olunub, işıqlandırmada görürsünüz maraqlı tərzdə lüsturlar yerləşdirilib, gizlicik spotlar da yenə qoyulub, bu hissədə bura işıqlar, gözəl lepka işləmələr, pərdəmiz asılıb, kondisioner qoyulub, hazırdır, gözəl aksesuarlar, şəkillər, yəni bir sözlə ideal bir mənzildir və təmirdə də bahalı və keyfiyyətli materiallardan istifadə olunub, buna mənzilə canlı baxanda da şahidi olacaqsınız. Gəlin, buradan keçək. Mən yataq otağını göstərim sizə. Yəni, bu hissədə də girişdə bu tərəfdə yenə şkaf yığılıb. Aksesuarlar yerləşdirmək üçün yerlər nəzərə alınır. Aşağı hissələrdə buralarda şkafdır. Buradan keçirik mənzilin yataq otağına. Çox geniş, böyük. Mənzilin yataq otağı var, yəni təxmini ölçüsü 20-22 kvadrat olar. Görürsünüz, tam hazır vəziyyətlərdir, dediyim kimi bahalı mebellər qoyulub mənzilə. Yəni, belə deyim, ev sahibi özü üçün təmir etdirmişdi, özü yaşamaq fikri var idi, sadəcə sonra fikrini dəyişib satmaq üçün. Ona görə də hər bir şeyin ən gözəli alınıb bu mənzildə, görürsünüz, gözəl taxtımız yerləşdirilib bu hissədə. Şkaflar yığılıb, tam axıra kimi görürsünüz, içərisində göstərim sizə, dərinlik də yaxşıdır, yuxarı isə bu hissələr də şkafdır, burada deməli güzgü yerləşirilib, gizli şıxla, televizor, orada da make-up masası, yəni ütüsü nəz kimi hər bir şey var, yəni əlavə nə isə almağa ehtiyac yoxdur, sadəcə gəlib yaşamaq qalır. Bir daha ümumi olaraq göstərim, mərkəzdə lüsturumuz, gizli işıq spotlar, hər bir şey hazırdır. Və buradan keçək, mən mənzilin mətbəxini sizə göstərim. Buradan daxil olaraq mənzilin mətbəxinə, gözəl, geniş, kvadrat şəkili mənzilin mətbəxi var. Buranın da təxmini ölçüsünü deyim sizə, 14-15 kvadrat olar, bəlkə biraz da artıqdır, 17-18 kvadrat. Gözəl, bahalı mətbəx mebeli yığılıb, ümumi olaraq göstərim, üstü mərmərdir, qaz peçə, aspirator, bunlar hamısı var, sobalar yerləşdirilib, hazırdır, televizor, burada soyuducumuz bu hissədədir, mənzilin bir eyvanı var, o eyvana çıxış buradandır, mətbəxdəndir, girişdə olan istu döşəmə burada da damil etdirilib, divan qoyulub, stol, bura işıqlar, kondisionerimiz burada da var. Mərkəzdə lüsturumuz, spotlarımız, hər bir şeyimiz var və burada da yenə divar içi şkaf yığılıb, içərisini göstərim, görürsünüz, hər bir şey var. Yəni, dediyim kimi, nəsə almağa ehtiyac yoxdur, sadəcə gəlib yaşamaq qalır. Burada mənzilin sanız elədir, buranı göstərim.
Burada çok güzel təmiri var, genişdir. Burada deməli hərəkətsinə duş kabin yığılıb. Bu tərəfdə içərisini göstərib, çox genişdir. Bütün aksesuarlar da qoyulub hazırdır. Moydadır, unitaz, bir sözlə hər bir şey ideal vəziyyətdədir. Orada da şey olmaqdan şkaplar yığılıb. Keçək, buranı göstərim sizə. Burada da deməli çamaşırxana bu hissədədir. Yəni paltaryan ayrıca olaraq burada yerləşdirilib. Şkaf yığılıb hər iki tərəfdə. Gəlin buranın içini göstərim sizə. Görürsün, tam axıra kimidir. Yəni əşya, paltar, hər bir şey yerləşdirmək üçün kifayət qədər yeriniz var. Bu barədə narahat olmağa dəyməz. Belə, mən demək olar, hər bir şey sizə göstərdim. Mənzili məlumatdan bir daha nəzərə saldırıram. Mənzil yerləşir 28 mayda, 28 may metrosundan piyada 10 dəqiqəlik, maşınla 2-3 dəqiqəlik məsafədədir. Bu ərazinin ən gözəl yaşayış komplekslərindən birində yerləşir. Kompleksin çox geniş həyəti, 2 mərtəbə yeraltı qarajı, gözəl yaşıllıq ərazisi, bir sözlə ideal bir yaşayış kompleksidir və mənzil də burada yerləşir. 15 mərtəbəli binanın 12-ci mərtəbəsində 2 otaqlı 114 kvadrat ölçüyə malikdir. Gördüyünüz şəkildə satılır. Hər bir şey qiymətə daxildir. Və mənzilin start olaraq qiyməti 415 min manat təyin olunur. Əlavə məlumat üçün göstərilən nömrə ilə əlaqə saxlaya bilərsiniz.